Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun Nəsirbəyli kəndindən. Biz kəndi istiqamətdə dönüşdə alçıqlı sərt bir yenişdən yenirəm. Analoğu olmayan inkişaf bir bura deyil ki, hər yer belədir. Hələ bu yaxşı halıdır deyə bilərik. Yağış bir gecə yağıb, 2-3 gecə davam eləsə yarım metr balçıq olacaq burada. Tiy kərpicinə ev tikənlər yaxşı bilərlər. Balçığı yoğurursan kərpiç kəsmək, aha. Bu balçığından elə hazırdır. Yığ, qəlbə doldur. Günə 5000 dənə kərpiç kəs. Təcrübə var, ona görə maşını yola gətirirəm, yoxsa hər adam burada maşını sürə bilməz. Bəlkə 1000 dəfə bu yolu gedib gəlmişəm, onun da 300-400 günü belə şəraitdir. Ona görə biraz təcrübə toplanıb maşın sürüşdə də bilirəm ki, onu yoldan necə çıxartmaq olar, daha doğrusu yola necə qaytarmaq olar. Alçıq da elə qəlizdir ki, sıçrayır, yapışır kırılığın altına, buzun altına, yuyanda belə onu qarşıma incə oradan qopur. Belə vəziyyətdə asfalta çıxsan, sürət 70-80-ə qalxsa, maşın möhkəm silkələnməyə başlayır, balans pozulur. Həmin gün yudun, yumadın qurudu, yapışdı disklər əsə, gərək ya təkəri çıxadıb diski təmizləyəsən ya da Moikiyə aparıb verəsən 5-10 manatda. Əl xərci, heç 10 manata yerdə durmurlar dağ maşınlarına. Bir dəfə başıma gəlib, Naxçıvana getmişdim, maşın palçıqlıydı. Moikada növbəyə durmuşam. Mənim növbəm çatır, yenə araya bir başqa maşın soxurlar. Bu minvaldan 5 maşın yazılır. Sonra orada bir an demişdi, motor ustası var idi, dedi, yuyaqsız, yuyun, yumursuzda kişi çıxın geçsin. 5 manata yuyurlar maşını, 10 manata yuyurlar. Gezənin sən çəkilib getməz. Hər tərəf çəndir, gözəl mənzərə var, ancaq maşından olmayasın. 2-3 nəfərdən atdan asan, çıxasan dağların qoyununu. Bir selovda quru odunlardan tapıb ocaq qalıyıb, çay qaynadasan. Evdən gətirdiyin ayını önündən atasan, odun üstünə pişirib yiyəsən, o söhbət eləmək olmazdı. Nə qədər ki, icazə var idi ovlamağa, quş-quşlamağa. Onlar da artırdılar, balıq da eynilər. Elə ki, qadağa oldu, hamısına nəsli düşəndi. Çoxdan da bu yoldan gedib gəlmirdim də, videolarımız da azalmışdı. Bəlkə də bir daha bu yoldan gedib gəlməyəcəm, hava yağıntılı olmasa, o bir yol kəstirmədi. Bir gün 10-12 km qənaət eləmiş oluruq yola, bu da yanacağa qənaət deməkdir, amortizasiya qənaət deməkdir.
aşağı sürətlə gedirəm. Telefonun dəstəyi də qırılıb, yan üstə qalıb. Bir əlimdə tutmuşam. Yolun nisbətən yaxşı yeridir bura. Yamaçda qum var, kürəyəndə qum yayılır yola. Bilərəkdən qum vermirlər yola, heyfdir. Qoy maşınlar xarab olsun, amortizasiyası xarab olsun, insanlar əziyyət çəksin. İzləyicilər, videomu yekunlaşdırmaq məcburiyyətində qalacağım, çünki maşını idarə eləmək, telefonun əldə tutmaq, hərdən bir də sürətlər qutusunda pilləni dəyişmək bir çətinlik yaradır. Salamat qalın, növbəti videolarda görüşərik. Əgər bu yolu sağ-salamat gedib çıxsaq, bilin ki, video paylaşılıb.